بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. دمالي خوشبختليين يعني سعادتين علامتlerinden biri de odur ki yani bu kimin üzerinde olarsa o insan büyük hayır içindedir. El-khawfu minəz-zunub, günahlardan qorxmaq. Yəni mömin günahlarından qorxur. Lakin günahlardan qorxmaq müxtəlif olur. Yəni bəzi insanlar az qorxur, bəzi insanlar çox qorxur. Yəni birdən günaha düşərəm. Yəni o mənada, yəni günahdan qorxmaq. Görün İbn Məsud radiyallahu anhu nə deyir? İnnel mümin, mümin deyir, yara zunubahu kəənnəhu qaidun təhtə cəbəl. Mümin öz günahını bir dağ görür. Dağ. Sanki dağın altındadır. Yəni dağ başının üzərindədir. Dağın altında oturub. Yəxafu ən yəqə əleyhi. Qorxur ki, dağ birdən düşər üzərinə. Yəni bu müminin halıdır. Subhanallah. Mümin İbn Məsud deyir, səhabə. Mümin günahını dağ görür. Yəni sanki dağın altında oturub. Yəni qorxur ki, birdən dağ üzərinə düşər. Yəni bu günaha bu cür baxır. Yəni bu qədər qorxur. Fə innəl fəcir, amma facir, yəni günahkar bir insan, yara zunubəhu kəzzubəb. Facir öz günahını bir milçək kimi görür. Milçək. Mərrə alə ənfihi fəqalə bihi həkədə. Yəni bir milçək sanki burnunun qarşısından, burnunun önündən keçdi və əlinlə belə elədi. Yəni heç nə, yüngül. Milçək. Yəni onun üçün, yəni məna olur ki, onun üçün günaha düşmək heç nədir. Adi bir şeydir. Yəni sanki burnunun önündən, burnunun qarşısından milçək keçib və əlinlə belə eləyib. Subhanallah. Mömin isə dağ görür. Qorxur ki, dağ düşər üzərinə. Yəni bu, vallahi bu, yəni həqiqi kimdə bu hal varsa, yəni günahdan qorxursa, o xeyir üzərindədir. Və bu, səadətin, xoşbəxtliyin əlaməti.